Azərbaycan Respublikasında hüquq sahəsində uzun müddətli səmərəli fəaliyyətinə görə İlham Məmməd Həsən oğlu Rəhimov Şöhrət ordeni ilə təltif edilib. Publika az xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Ağstafa rayon icra hakimiyyətinin həbsdə olan sabiq icra başçısı Nizaməddin Quliyevin oğlu Ramal Quliyev prokurorluq orqanlarında yeni təyinat alıb. Baş prokurorluğun mətbuat xidmətindən reportun sorğusuna cavab olaraq bildirilib ki, baş prokuror Kamran Əliyevin müvafiq əmri ilə sərəncamda olan Ramal Quliyev Quba rayon prokurorunun köməkçisi təyin edilib. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Ağstafa rayon icra hakimiyyətinin binasında əməliyyat keçirib və Quliyev həbs edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Prezident İlham Əliyev Quliyevin Ağstafa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Daha sonra baş prokuror Kamran Əliyevin müvafiq əmrinə əsasən Quliyev baş prokurorluğun korrupsiyaya qarşı mübarizə baş idarəsinin müstəntiqi vəzifəsindən azad olunmuşdu. Qeyd edək ki, təyinatla bağlı ilk xəbəri Unikal Op saytı yayıb. Ötən gün Qubadlıda iki hərbçimiz minaya düşüb. Qafqaz infonun məlumatına görə hadisə günorta saatlarında baş verib. Nəticədə Dövlət Sərhəd Xidmətinin zabiti Mayır 1988-ci il təvəllüdlü Sərxan Muxtarov şəhid olub, sürücüsü Əsgər Səfərov Məcid isə ağır yaralanaraq hospitala çatdırılıb. Bugün Gəncədə şəhid mayorun dəfn mərasimi keçirilib. Dəfn mərasimində Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, hüquq mühafizə orqanlarının rəhbərləri, digər rəsmilər və şəhər ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Bayramov şəhid Sərxan Muxtarovun atasına 3 rəngli dövlət bayrağını təqdim edib. Qeyd edilib ki, şəhidimizin atası İlqar Muxtarov da 1-ci Qarabağ müharibəsi iştirakçısı olub, şəhidin qardaşı isə zabitdir, saylı hərbi hissədə xidmət edir. Sonda mərasimdə yaylım atəşi açılıb. Qeyd edək ki, hərbçilərimiz hərbi maşında hərəkət edərkən minaya düşüblər.